məsləhətdir. Salam əziz dinləyicilər, efirdə işdən sonra proqramı sizinlə mən Xədicə İsmayılovayam. Bugün biz bir hökmü müzakirə edəcəyik. Gəncə ziyalısı, Gəncənin ən üzdə olan ziyalısı Həsən Hüseynliyə 6 il həbs cəzası kəsilib. Hüquq müdafiəçisi Mirvari Qəhrəmanlı, İctimai fəal Bəxtiyar Hacıyev və vəkil Elçin Sadıqovla Kamil Vətəndaş İctimai Birliyinin sədri Həsən Hüseynliyə kəsilən həbs cəzasını müzakirə edəcəyik. Saat 6 xəbərlərindən sonra xəbər saatını Kamran Mahmudov sizə təqdim edəcək və ABŞ səfirliyi USAID ilə bağlı iddiamlara cavab verir. Naxçıvanlı iş adamı Vasif Talıbovdan nə istəyir? Ermənistanda saxlanan azərbaycanlı əsir kimdir? Sovetski sakinləri yeni ev təklifinə razılıq verirmi? Bu barədə Azadlıq Radiosunun müxbirlərinin hazırladığı reportajları və məlumatları çatdıracaqlar sizə. Siz də, əziz dinləyicilər, verilişimizin iştirakçısı olun. 050-744-10-17 SMS xəttimiz, efir@azadlikradiosu.az e-mail ünvanımızdır. 436-77-42 prodüserlə əlaqə telefonudur. Zəng edin, ismarcınızı bizə çatdırsınlar ya da sizi canlı yayıma qoşsunlar ki, öz sözünüzü özünüz deyəsiniz Azadlıq Radiosunun efirində. Bir neçə saniyə sonra söhbətə başlayırıq, bizimlə qalın. Canlı efirdə söylənənlər Azadlıq Radiosunun mövqeyi deyil, şəxsi fikirlərdir. Azadlıq Radiosu bu fikirlərlə razılaşmayanların da mövqeyini səsləndirməyə hazırdır. Hər kəs canlı yayıma qoşulmaqla və ya radionun web saytına yazmaqla diskussiyalara qatıla bilər. İşdən sonra Azadlıq Radiosunun işdən sonra proqramı efirdədir və biz dünən Gəncə Şəhər Məhkəməsinin kəsdiyi hökmü müzakirə edəcəyik. Üzr istəyirəm, Gəncə Nizami rayon Nizami Məhkəməsinin kəsdiyi hökmü müzakirə edəcəyik. Həsən Hüseynli adam bir gəncə sakini Arzu Qəhrəmanovla küçədə dava edib onu bıçaqlamaqda günahlandırılır. Həsən Hüseynlinin özü və hüquq müdafiəçiləri bu ittihamın saxta olduğunu bildirirlər. Vəkillər məhkəmə prosesində Arzu Qəhrəmanovun deməli, sağlamlıq vəziyyəti ilə bağlı kifayət qədər sübutun ortaya qoyulmadığını bildiriblər və məhkəmə prosesini vəkillərdən və şəhər Həsən Hüseynlinin qohumlarından əlavə Həsən Hüseynlinin çoxsaylı yetirmələri də izləyiblər. Həmin yetirmələrdən biri Bəxtiyar Hacıyev hal-hazırda studiyamızdadır. Hər vaxtınız xeyir, Bəxtiyar bəy. Və hüquq müdafiəçisi Mirvari Qəhrəmanlının salamlayırıq. Hər vaxtınız xeyir, Mirvari xanım. Və Bəxtiyar bəy, niyə gedirdi həmin məhkəmə prosesinə? Bu, yəni, niyə bu məhkəmə prosesi sizin üçün vacib idi? Birinci son qeyd edelim ki, mən Həsən Hüseynlini 6-cı sinifdən tanıyıram və ümumiyyətlə Gəncə şəhərindən xaricdə təhsil almış elə bir insan tanımıram ki, o Həsən Hüseynlinin belə deyək də, mənəvi dəstəyi və yaxud da ki, istiqamətləndirməsi olmadan xaricdə təhsil alsın. Yəni, hələ mən 6-cı sinifdən təhsil alandan bugünə qədər demək olar ki, bütün Gəncə gənclərinin marifləndirilməsi, onların daha yaxşı təhsil alması, daha yaxşı yerlərdə çalışması üçün çalışan bir şəxs idi. İkincisi, Həsən müəllim bu yaxınlarda, yəni məhkəməsində bir neçə gün əvvəl evində ondan görüşdük. Baxmayaraq ki, ona qarşı cinayət işi açılmışdı və bir neçə gün sonra həbsə gedəcəyini bilirdi, güman edirdi. Yenə də söhbətlərinin böyük bir mövzusu gənclərlə bağlı oldu ki, soruşurdu, ortaq tanıdığımız gəncləri soruşurdu ki, hansı proqrama qəbul olublar, buna o məsləhəti çatdırarsan və s. Yəni, o insanın yeganə arzusu, yeganə fəaliyyət istiqaməti gənclərin maarifləndirilməsi idi. Bundan əlavə mən özüm həbsdə olanda, elə Gəncə Şəhər Nizam Rayon Məhkəməsinin eyni prokuror tərəfindən ittiham olunanda, eyni şəxslər tərəfindən mənə də qarşı belə deyək, cinayət işi açılanda Həsən müəllim kifayət qədər ailəmizə də mənəvi dəstək olmuşdu və mən bir mənəvi borc hiss eləyirdim ki, Gəncədə ümumiyyətlə o regionda gənclərin maariflənməsinə bu qədər töhfə vermiş bir insanın belə deyək, məhkəməsində iştirak edərək ən azından ona mənəvi dəstək olun. Mirvari xanım, siz bu məhkəmə prosesinin gedişatı ilə bağlı yəqin ki, xəbərləri ən azından izləmişsiniz və bu proses sizin niyə hüquq müdafiəçilərinin müzakirə mövzusudur? Bu sadəcə bir mesajdır hüquq müdafiəçilərinə, tək hüquq müdafiəçilərinə, gənclərə, ən əsas gənclərə olan mesajdır.
hökumət idarələri tərəfindən. Yadınıza gəlirsə, 4-5 ay qabaq bir saytların, MTN saytlarının birində, yaxud da ki, hansısa orqanın məxsus olan saytların birində bir qrup vətəndaş cəmiyyəti fəallarının adı çəkilmişdi. O cümlədən də orada Həsən müəllimin adı çəkilmişdi. Yəni ki, güya ki, bunlar qrant alırlar, sonrasından və ölkədə inqilab törədə bilərlər, yatıb-yatıb indi ayılıblar. Və sadəcə, niyə ki, hüquq müdafiəçilər, və ona cavab verim, Azərbaycanda müstəqil hüquq müdafiəçilər tamamilə az qalıb. Mən deyirəm, əvvəl 10 barmağımız kifayət eləyirdi, indi 5 barmağımız kifayət eləməyəcək ki, təsirə düşməmiş, sındırılmamış, müəyyən təsirə məruz qalmamış hüquq müdafiəçilər olduqca azdır və xüsusən də həmin hüquq müdafiəçiləri ən qorxulu olundakı özü ardınca hansısa bir cavan nəsli, özü kimi cavan nəsil hazırlayır. Onlardan biri də Həsən müəllimdir və hazırladığı gənclər göründüyü kimi Bəxtiyar bəy də danışdı ki, hansı yolda tərbiyələndirir, təhsil alınır. Həmin gənclərin gözünü qorxma xarakteri daşıyır. İndi siz birazdan görəcəksiniz, orada bir QHT də yaranıb, adını çəkmək istəmirəm, şərəfə mindirmiş olaram və birazdan görəcəksiniz ki, həmin QHT artıq orada gəncləri marifləndirməklə, yetişdirməklə məşğul olacaq. Azad gəncliyi demokratiyanı boğmaq yolunda bir addımdır. Əvvəlki addımlarda görmüşsünüz ki, yəni ki, zaman-zaman Emil bəylə əlaqədar baxdınız ki, o da büdcə şəffaflığı ilə əlaqədar, mədəni sənətinin şəffaflığı ilə əlaqədar mübarizə apardı. Görürsünüz ki, onu da həbs eləyiblər. Həsən Hüseynovu həbs eləyiblər. Və seçki şəffaflığı ilə əlaqədar Anar Məmmədlini həbs eləyiblər. Hansı ki, özləri öz saytlarına da xəbər vermişlər ki, 15 QHT rəhbərinin həbsi gözlənilir və bu yönümdə də çox maşallah fədakarçısına iş görürlər, çox fəal hərəkət eləyirlər. Və dediyim kimi, bu həmin sahələrdəki fəallığı boğmaqdır. Amma heç vaxt, heç zaman Azərbaycan imicinə, Azərbaycan məmuru tərəfindən, Azərbaycan icra hakimiyyətləri tərəfindən, müəyyən icra qurumları tərəfindən bu qədər zərbə vurulacaq addımlar atılmamışdır. İndi hüquq müdafiəçiləri zaman-zaman söhbət atırlar alternativ Magnitskin aktına uyğuna. Yəqin ki, burada təkcə işgəncə verən, ədalətsiz qərar verən hakimlər yox, bunlara yol açan, onlar üçün məlumat hazırlayan, onlar üçün sənət, saxta sənətlər hazırlayan insanlar da o səhiyyə düşəcəklər inşallah. Bəxtiyar bəy, Həsən Hüseyinli Gəncədə kifayət qədər tanınan adamdır və onun yetirmələri Azərbaycanda fəaliyyət göstərən səfirliklərdə, beynəlxalq təşkilatlarda, Azərbaycandan hətta kənarda, hətta dövlət qurumlarında var. Və eyni zamanda Həsən Hüseyinli, belə deyək, aktiv müxalif mövqeyinə tanınan adam deyil. O hökuməti istifaya çağırışlar eləmir, belə çıxışlar eləmir. Niyə Həsən Hüseyinli hədəfə gəldi? Elə suala cavab olaraq Mirvari xanım da bayaq bir məsələni qeyd elədi. Azərbaycanın beynəlxalq imicinə vurulan zərərlə bağlı. Yəni, hakimiyyət hər bir həbsi həbslə bağlı sifariş verəndə çox yaxşı başa düşür ki, bu həbsin arxasında böyük bir beynəlxalq təzyiq olacaq, müəyyən yerlərdən bəyanatlar gələcək və belə deyək, tərəzinin gözünə qoyanda baxır ki, müəyyən bu təzyiqlərə görə bu həbs etməyə dəyər yoxsa yox. Məsələn, Nidaslar həbs olunanda onlar düşünürdülər ki, 7-8 gənci həbs etməklə minlərlə gəncin gözünü qorxudacaqlar və onlar fəvvarələr meydanda aksiyaları təşkil etməyəcəklər və ora gəlməyəcəklər. Və yaxud İlqar Məmmədovun siyasi belə deyək, arzusu və prezidentliyə namizəd olmaq iddiası var idi. Ortaya siyasi ambisiya qoymuşdu. Onun həbs etməklə bu beynəlxalq təzyiqlərə dözməyi göz önünə alırdı. Və yaxud da ki, deyək, tutaq ki, siyasi partiya fəalları, jurnalistlər, onların böyük auditoriyaları var idi. Amma Həsən müəllimin həbsində mən fikirləşirdim ki, hakimiyyət düşünəcək ki, bir nəfərin həbsi ilə bu qədər beynəlxalq təzyiqi, bu qədər beynəlxalq imicimizi korlamağı göz önünə almağa dəyməz. Və onun barəsində olan həbs qəti imkan tədbiri dəyişdiriləndə istintaq müddətində mən düşündüm ki, artıq hakimiyyət bunu başa düşüb. Çünki ölkədə minlərlə maarifçi yoxdur ki, bir nəfər maarifçini tutmaqla o bizlərin gözünü qorxutsun. Və dediyiniz kimi, Həsən müəllimin siyasi ambisiyaları da yox idi və siyasətdən kifayət qədər, belə deyək, aktiv siyasətdən kifayət qədər kənar dayanan insan idi və tanıdığım heç bir insan, istər iqtidara yaxın olsun, istər müxalifətə yaxın,
tərəfindən onun haqqında bir dəfə də olsun, bir dənə də olsun mənfi bir fikir eşitməmişəm. Yəni onu tanıyan insanlar hamısı müsbət fikirdə olub. Burada iki məsələ ola bilər. Gəncədə tanıdığım insanlarla söhbət edəndə onların böyük bir əksəriyyəti dedi ki, onun sifarişi yerli tərəfdən gəlib və belə deyək, Gəncə şəhərində onun nüfuzu, artan nüfuzu və yüksək nüfuzu bəzi rəsmi şəxsləri narahat edib və indi Mirvari xanım da bir məsələni qeyd elədi, orada qeyri-hökumət təşkilatı, belə deyək, onlar o şəkildə düşünürlər ki, öz nüfuzlarını artırmaq üçün nüfuzu olan bir şəxsi artıq həbs atmaq lazımdır, öz yaratdıqları qeyri-hökumət təşkilatının daha populyar olması üçün daha populyar bir və gənclərin daha çox maraq göstərdiyi bir qeyri-hökumət təşkilatını dayandırmaq lazımdır. Və bu isə çox yanlış bir yanaşmadır. Əgər rəqabət aparmaq istəyirsinizsə, bunu normal yolda və belə deyək də, bir Azərbaycan kişisinə yaraşan üsul aparmaq lazımdır. Çünki Gəncə elə bir yerdir ki, mən dünənə bu barədə danışıram, hətta əsaslı şəkildə kim tutaq ki, kimsə, hansısa bir kişi başqa bir kişiyə qarşı bir qanun pozuntusu edib, əgər o gedib şikayət etsəydi belə və yaxud təzyiq altında ondan ifadə alıb, kimisə həbs elətdirirlərsə, insanlar onlardan uzaq durmağa çalışırdılar əvvəllər. Hətta onları, belə deyək, cəmiyyətdən təcrid eləməyə çalışırdılar, fikirləşirdilər ki, siz necə olur ki, gedib şikayət edirsiniz polisə və yaxud kimisə adını çəkirsiniz və həbs elətdirirsiniz. Amma indi elə bir vəziyyət yaranıb ki, mən məhkəmədə baxdım, həmin o yalancı şahid baxmayaraq ki, bütün Gəncə onu tanıyır ki, o bütün məhkəmələrdə şahid kimi və yaxud zərər çəkmiş kimi iştirak eləyir. Hakimlər də onu çox yaxşı tanıyır, prokuror da çox yaxşı tanıyır. Amma onun müraciəti əsasında Həsən müəllim kimi belə bir marifçi bir insanı həbs elədilər. Və Gəncə əhalisi ona susdu və nəinki susmaq, hətta elə insanlar var ki, belə deyək, həmin hakimə, həmin məhkəmə sədrinə, həmin prokurora toyda və yaxud yasda qarşılaşanda bir çox dəyərli insanlardan başından keçirib, belə deyək də, tam başa oduzdururlar ki, siz Gəncə şəhər Nizami rayon məhkəməsinin sədrisiniz, siz hakimsiz, məhkəmədə buyurun, əyləşin. Yəni, bu münasibəti dəyişmək lazımdır birinci növbədə, çünki sifarişçilər qədər mən düşünürəm ki, icraçılar da günahkardır. Çünki sifarişçilərə güc verən o icraçıların canla başla o sifariş həyata keçirməkləridir. Məsələn, mənə qarşı da dövlət ittihamına oxuyan şəxs eyni şəxs idi, Həsən müəllimə qarşı da ittiham oxumuşdu. Deməli, Həsən müəllimin ittiham olunduğu maddə üzrə ən yuxarı hədd 7 il idi və Aleksey Abbasov, dövlət ittihamçısı, 7 il maksimum müddət oxumuşdu. Məndə ən yuxarı hədd 2 il nəzərdə tutulmuşdu cinayət məcəlləsinə görə ən yuxarı həddi oxumuşdu. Baxmayaraq ki, orada yüngülləşdirici bir çox hallar var. Yəni, ilk dəfə məhkum olmaq yüngülləşdirici haldır. Ali təhsil olmaq və yaxud da ki, yaşayış yerində müsbət xarakteristika almaq. Yəni, Həsən müəllimdə bu göstəricilərin hamısı var idi, amma dövlət ittihamçısı canla başla, xüsusi bir fəallıqla ən yüksək cəzanı istəyirdi. Və heç bir yüngülləşdirici. Bu ona görə baş verir ki, həmin şəxslər, o sifarişçilər nə qədər canfəşanlıqla bunu həyata keçirirlərsə, onlara o qədər mükafat verilir. Bəzilərinə igidliyə görə mükafat verilir, bəziləri belə deyək, vəzifələri artırılır və onun qarşısında ictimai qınaq görməyəndə başqaları da onlara baxır və fikirləşirlər ki, mən də bunu həyata keçirməliyəm. Amma onun qarşısında böyük bir ictimai qınaq olsa, xüsusi sayt yaradılmalıdır onlardan ötürü. Bəli, əslində var belə bir sayt. Elə sayt var, məhdudlaşıb, amma məncə daha belə deyək, fərqli metodlardan istifadə edib ictimai qınaq yaratmaq lazımdır ki, həmin insanlar ən azından canfəşanlıq göstərməsinlər o insanların həbsi ilə bağlı. Həsən Hüseynli məhkəmədəki son sözündə də bu məqamlara diqqət yetirib, həm yalançı şahid, həm iftira haqqında məqama və iftira termininə deməli nəzər yetirir. Deyir ki, mart ayının 31-də mənə qarşı atılan böhtan əsasında Gəncə şəhər baş polis idarəsində cinayət işi açılıb. Azərbaycan dilinin izahlı lüğətində böhtan sözünün mənası olmayan bir şeyi olmuş kimi təqdim etməkdir. Mən isə bu sözün sinonimi olan iftira sözünün özüm qavradığım şəkildə alleqorik izahını diqqətinizə çatdırmaq istəyirəm. İftira, ifritələrin insanlara və bütün insanlığa ləkə yaxmaq üçün istifadə etdiyi üsuldur. Və Həsən Hüseynli iftira qurbanı olduğunu deyir bu son sözündə və son sözündə mənim diqqətimi çəkən məqamlardan biri də Həsən Hüseynlinin müdafiə xarakterli
çıxışıdır. Əslində, yəni Həsən Hüseynli sizin fikrinizcə müdafiə mövqeyində durmalıydı mı bu situasiyada? O birinci müdafiə mövqeyi dövlü müdafiə çıxışıdır. O, müdafiə eləmək üçün haqqı müdafiəlirdi. Təbii ki, onun da övladları var, onun da tələbələri var və o ifritə sözünün mənası ilə o başa salıb ki, iftira nə deyən sözdür? O müdafiə mövqeyi deyil. Yox, yox, bu hissəsi müdafiə mövqeyi deyildi, amma digər hissəsində deyir ki, yüngülləşdirici. Amma əslində söhbət yüngülləşdirici aldan getmir axa. Yəni lap deyək ki, prokuror ən yüngül cəzanı seçəydi axı. Olmamalıydı bu cəza. Olmamalıydı, mənası da yox idi. Ancaq bunun çıxışını, o çıxışı yəqin ki, vəkili ilə məsləhətləşib elə deyilməli idi. İndi hər kəsin öz baxışı var, öz fikirləri var. O müdafiəsi nə tər qurur. Amma kifayət qədər, mən də onun müdafiə çıxışına baxdım, kifayət qədər izah edici amil də var orada. Çünki Gəncə əhalisi var, müxtəlif təbəqələr var, hər kəsin başa düşəcəyi dil var da Xəcə xanım ki, o başa düşsünlər ki, haqsız, ədalətsiz bir məhkəmənin qurbanıdır. Yəni ki, bir uzun uzadı. Bir yadımdan çıxmamışam, bir şey əlavə eləməliyəm. Niyə Həsən Hüseynovdan bəyək yadımdan çıxdı? Qabaqlar biz hərəkətçiyik də, siz uşaqsız, cavansız da. Bizim, biz də bizdən yaşlıların arxasınca gedirdi və bizim hərəkatımızda araşdırma, o qədər də xaricdə təhsil alanma yox idi, demokratiyanı dərindən bilmirdilər. İndiki bu yetişdirmələr Həsən müəllimin özünün tərbiyə aldığı bir mühit var, özünün savadı ilə davranışı. Məsələn, Bəxtiyar kimi oğul yetişdirib, Bəxtiyar kimi minlərlə bir insanı bir-birini yetişdirirlər. Hökumətin qorxduğu bu yetişdirənlərdəndir. Onların qorxduğu ki, məsəl üçün, biz indi çalışırıq ki, araşdırma hazırlayırsınız siz. Bizdə çox var müxalifət inciməsinlər. Müxalifət çıxış eləyəndə sadəcə deyil getməlidir. Amma amillərə, faktlara, araşdırmalara çox var söykənmir də. Qruplar yoxdur söykənə. İndiki cavanlar həm araşdırma elirlər, fakt qarşısında qoyurlar, savadları ilə, həm üsyan etməyə bilirlər, həm tətil etməyə bilirlər, həm meydana çıxıb vuruşmağı bacarırlar. Hər şeyi bacarırlar indi cavan. Bax, hökuməti qorxudan bu cavanla yox, onları savadlandıran, onların biliklərinə, savadına sivil bir yol göstərən insandan müdafiə etməkdir. Onu, həmin insanları həbs edirlər ki, cavanların əli qolu bağlansın. Amma artıq yetişdirdiyim yetişdirib. İcra hakimiyyətlərinə əlaqədərdir. İndi hökumətin bir qolu da ki, yerlərdə müxtəlif, mən onu Yevlaqdan tanıyıram. Bakı Tiblisi Ceyhanda nəsə bir özünü göstərmək istəmişdi. Onu yerindəcə otuzdurmuşlar ona. O sadəcə olaraq ikinci hökmdar, hakim mövqesində dur. Mən Gəncəlilərə məhdəl qalıram ki, iş verəni, satqını, adını, başqa adını çəkmirəm. Nəyə görə yuxarı başda oturum? Nəyə görə onun yanından oturub durub getməməlidir? Onun övladları boykot olunmalıdır. Onun ailəsi boykot olunmalıdır. Və yaxud dedim ki, xüsusi sayt yaradılmalıdır. İş verənlərin saytı əlahiddə olmalıdır. O hakimlərin və hakimlərə fas deyənlərin əbdəlini bir saytlar olmalıdır. Ki, cavanlar, ən çox internetə girən cavanlardır. Cavanlar görsün və özləri strategiyalarını formalaşdırsınlar. Və bu arada Həsən Hüseynlinin hökmü həm də geniş mənada bir hökumət təşkilatlarına, mülki vətəndaş cəmiyyəti təşkilatlarına bir işarədir. Bundan əvvəl deyək ki, daha ciddi insan haqları müdafiəsi ilə məşğul olan təşkilatlar hədəfdə idi. İndi artıq təhsil və daha deyək ki, hökumət üçün ağrısız görünə biləcək məsələlər. Amma bəlkə də burada bir sual var. Bəxtiyar var, bəy. Bəlkə buradadır məhzilə sual. Bəlkə təhsil və təhsili yaymaq hökumət üçün o qədər də ağrısız mövzu deyil. Necə fikirləşirsiniz? Mən bu suala cavab verməmişdən əvvəl əvvəlki sualı biraz daha genişləndirmək istəyirəm. Siz soruşdunuz ki, Həsən müəllimin müdafiə çıxışı müdafiə xarakterli olmalıydı mı? Mən bu sualı biraz genişləndirmək istəyirəm ki, ümumiyyətlə vətəndaş cəmiyyətinin indiki mövqeyi müdafiə mövqeyi olmalıdır mı? Çünki
biz öyrəşmişik artıq kimisə həbs edirlər, onun müdafiə komitəsi yaranır, bir müddət müdafiə ilə məşğul olur, ondan sonra başqa birini həbs edirlər, yenə müdafiə komitəsi yaradılır və bu şəkildə artıq mən düşünürəm ki, Həsən müəllimin həbsi o səbr kasasını dolduran son damla olmalıdır. Yəni, əgər siyasi ambisiya ortaya qoymamış, hakimiyyətin qeydsiz-şərtsiz istifa verməsini tələb etməyən, küçələrə çıxmayan, belə deyək, piket keçirməyən Həsən müəllim bugün hansısa bir, belə deyək, cəmiyyətdə ümumiyyətlə hörmətsiz qarşılanan bir şəxsin ifadəsi əsasında heç bir sübut olmadan və kifayət qədər hüquqi arqumentlər ortaya qoyuldu ki, faktlar ortaya qoyuldu ki, Həsən müəllim ümumiyyətlə belə bir cinayət törətməyib. Buna baxmayaraq, əgər 6 il müddətinə həbs olunursa, mən fikirləşirəm ki, təkcə Həsən müəllim yox, ümumiyyətlə vətəndaş cəmiyyəti, müstəqil qeyri-hökumət təşkilatları, gənclər təşkilatları artıq müdafiə haqqında yox, daha başqa şeylər haqqında fikirləşməlidir. Bəli, yəni o, çünki müdafiə oluna-oluna artıq vətəndaş cəmiyyəti elə bir həddə çatıb ki, elə bir məqam yaranacaq ki, siz ümumiyyətlə kiminlə addım atacağınızı bilməyəcəksiniz. İkinci suala cavab olaraq da onu da deyə bilərəm ki, bəli, təhsil əslində elə də ağrısız deyil. Çünki biz xatırlayaq, Azad Fikir Universiteti var idi və kiçik bir qeyri-hökumət təşkilatının kiçik bir zalda təşkil elədiyi mühazirələr silsiləsidir. Yəni, bu əslində normal bir ölkədə o qədər də ümumiyyətlə təhlükəli olmayan, əksinə gənclərin maariflənməsinə dəstəklənməlidir ki, alternativ bir belə deyək, təhsil platforması ki, haradakı gənclər gəlib təcrübəli şəxslərdən yeni perspektivlər öyrənirlər və onları öz iş həyatlarında tətbiq edirlər. Özəl türk liseyləri bağlandı onlardan və araz hazırlıq kursları, hansı ki, bugün dünyanın aparıcı ölkələrində ən tanınmış universitetlərində təhsil alan gənclərin bir çoxu həmin liseylərin məzunları idi. Dünya elm olimpiadalarında Azərbaycanı təmsil edib qızıl, gümüş, bürünc medal, 200-dən çox medal alınıb. Həmin liseylərin məzunları idi. Açıqlanan qəbul imtahanı, dövlət qəbul imtahanının belə deyək, tələbə qəbul üzrə dövlət komitəsinin statistikasına görə ən yüksək ballar oradan məzun olan şəxslər tərəfindən əldə edilmişdi. Səfərimizdə sonuncu imtahanda 4 nəfər 700 bal toplayıb və bu 700 bal toplayan 4 nəfərin 4-ü araz hazırlıq kurslarında hazırlaşmış şəxslərdir. Bütün bunlara baxmayaraq özəl türk liseyləri və araz hazırlıq kurslarında bağlandı və bunun da ardından gənclərin xaricdə təhsil alması üçün fədakarcasına çalışan bir şəxsi 6 il müddətinə həbs etdilər və bu onu göstərir ki, artıq təhsil də ağrısız mövzu deyil. Yəni, mən bundan sonra niyə ki, ağrısız ona görə ki, təhsili insan sorğuluyur, yəni, belə deyək, televiziyadan, dövlət televiziyasından hansısa bir propaganda gedəndə, ona baxanda onu bir mənalı şəkildə qəbul etmir, alternativ məlumat mənbələri əldə edir və təhsilli insan daha çox belə deyək, imkanlara sahibdir ki, savadsız kütləni daha rahat idarə edən savadlı insandır. Bəli, yəni, hətta baxmayaraq ki, Həsən müəllimin yetirmələri təkcə deyək ki, var müxalif fikirlilər də var, amma daha çox beynəlxalq təşkilatlarda və hətta dövlət idarələrində işləyirlər. Dövlət sektorda çalışan, yəni çox yəni, baxmayaraq ki, hökumətə layiq adamlar da var onun yetirmələri arasında, yenə də onun işi təhlükəli sayılır. Hətta mən deyərdim ki, Həsən müəllimin yetirmələri arasında bugün Həsən müəllimin həbsinə sifariş verən insanların yaxın çevrəsini təşkil edən insanlar da var. Yəni, onun tələbələri, hətta ona həbsi ilə bağlı sifariş verən insanların ən aparıcı işlərini görən insanlar var. Mən mövzudan yayınmaqdan qorxuram, amma belə çıxır ki, təhsil insanlara heç də yəni, bütün müsbət keyfiyyətləri gətirir. Təbii ki, təbii ki. Ziyalı var, ziyalı var. Amma belə deyək də, hər bir insanın özünün, mən o tələbələrlə də danışdım dünən, onların da fərqli arqumentləri var ki, biz mən soruşurdum ki, niyə etiraz eləmirsiniz? Yaxşı, bugünə qədər siz amma haqq da qazandırmırlar. Həsən müəllimi təbii ki, haqq qazandırmırlar, amma bəziləri deyir ki, biz bunu açıq şəkildə deməklə nəticəni dəyişdirə bilməyəcəyik. Nəticədə biz əlimizdə olan informasiyanı, əlimizdə olan resursları itirə bilərik və eyni şəkildə Həsən müəllimin yanına həbsə gedə bilərik. Yəni, dəyərmi buna deyə soruşurlar. Amma haqq qazandıran insan görməmişəm mən. Və mən sosial şəbəkələrdə bu barədə yayılan fikirləri oxudum. Deməli, Həsən Hüseynlinin tələbələri fikirlərini söylüyürlər. Onlardan biri bu idi ki, bu qərara etiraz olaraq mən özümü kamilləşdirməkdə davam edəcəm. Bir balaca bu, yəni, biraz
çox egoist yanaşma deyilmi və yaxud da ki, nə dərəcədə faydalı yanaşmadır? Gücü o qədərdir də. Bilirsəm, insanda lideri xüsusiyyətləri hamıda eyni ola bilmir. İnsan var ki, bir nəfəri ətrafında saxlayıb, onu marifləndirə bilmir, onu istiqamətləndirə bilmir. Məsələn, Həsən müəllimdə görürsünüz, bir xüsusiyyət var idi ki, ətrafında gəncləri yığıb onu marifləndirmək üçün. O da bilikdir, o da bacarıqdır. O yəqin hesab eləyir ki, gücü özünə çatır, onu eləyir. Bəlkə onda o qədər gücü yoxdur ki, ətrafına o qədər insan yığılsın və qabağa düşsün, getsin. Bəxtiyar görünmə deyir. Və mən fikirləşirəm ki, istənilən formayla etiraz edən şəxsə şərait yaratmaq lazımdır ki, o formada etirazını etsin və növbəti mərhələyə adlasın. Amma biz onlara çox yüksək standartlar qoysaq ki, siz Həsən müəllimin etirazı həbsinə etiraz etmək üçün mütləq piketdə iştirak eləməlisiniz, mütləq belə deyək, kəskin çıxışlar etməlisiniz, hətta o özünü kamilləşdirməkdən də imtina edə bilər. Yəni, əgər vətəndaş hansısa formada belə deyək, etirazını bildirirsə, ona şərait yaratmaq lazımdır ki, mərhələ-mərhələdə olsa o etirazın belə deyək, dərəcəsini artırsın. Və mən də sosial şəbəkələrdə çox fikirlər oxumuşdum. Onlardan biri bu idi ki, bir nəfər soruşurdu ki, görəsən Bakı Dövlət Universitetinin rektoruna və yaxud da ki, başqa universitetin rektoruna həbs etsəydilər, onun tələbələrindən 5 nəfər tapılardımı ki, bu şəkildə ağlasın. Yəni, dünən mən o kadrlara baxdım, harada ki, Həsən müəllimin yetişdirmələri hələ orada olanlar çox az bir hissəsi idi. Çünki böyük bir əksəriyyəti xaricdə hal-hazırda təhsil alırlar. Bakıda bir çoxlar çalışırlar müxtəlif qurumlarda. Onlar Həsən müəllimin polislər tərəfindən aparılması və o məhkum arabasına mindirilməsini göz yaşları ilə qarşıladılar. Yəni, mən düşünmürəm ki, Azərbaycanda elə bir müəllim var ki, elə bir rektor var ki, o həbs olunsa, onun 5 nəfər tələbəsi tapılar ki, onun həbsini ağlasın. Yəni, məsələ burasında. Daha bir sual. Həsən Hüseynlinin həbsinin arxasında belə ehtimallar var ki, Gəncə Şəhər İcra Hakimiyyətinin başçısının siyasi sifarişi dayanır. Belə ehtimallar səsləndirilir və onların arasında hansısa münaqişədə söhbət gedirdi. Bu barədə bir məlumatınız var mı? Məlumat yox. Gəlin bir nəzər yetirək. Hər şeydə bir nəfər adam olmalıdır ki, qabağa düşsün, o qazanı qaynatsın. İsmailə hadisələrinə yadınızdadır. Bunu sonra başqa bir forması keçdi Salyana. Salyanda nə edir? İcra başçısı bizdə birisini 30-durdular. O başladı ki, QHT-lər bizdən rüşvət istəyir. Hansı ki, o rüşvəti o informasiyanı verən Maliyyə İdarəsinin müdiri idi. Burada bu icra hakimiyyətinin başını, deməli, o prezidentə məktub yazdı, korrupsiya haqqında məlumat verdi. Deməli, bu məlumatı verməməli idi. Verməməli idi icra hakimiyyəti, burada rol oynayır. Balaca bir fiqurdur ki, hansı gidirlər, get bunu tut. Köbut çıxmasın, söz tapamayın, yoxsa köbut formada deyəcəm. Gəncə şəhərində, məsəl üçün, Gəncədə prezidentdən də yuxarı tutan bir insan kimi özünü, onu təqdim eləyirlər. Elə bir ki, Ənzübullah, elə bir ki, Allah kimi səcdə olunur Acıqala Elman Vəliyevə və onu elə bir ki, insan kimi təqdim eləyirlər ki, əvəz olunmaz, çox qüdrətli, çox qüvvətli. Məhz bu təqdimatın, bu insanın əli ilə də sadəcə get elə deyən sözdür. Tapşırıq, buyruq qulu deyirlər beləsinə. Mən onunla bağlı ilk versiyanı Həsən müəllimlə bağlı ümumiyyətlə cinayət işi açılanda eşitmişdim. Onda mən xaricdə idim və iki gün sonra... Bəxtiyar, bir dəqiqə oğlum. Ondan əvvəl Həsən müəllimlə əvvəl bir nəfərdə qeyri-hökumət təşkilatını eşitmişdim ki, otağından gətirib adını çəkən mərəm onu... olmuşdu fevral ayında. Onu otağından aparıb, polis aparmışdı. Hətta onu da tutmaq istəyirdilər. Yaxşı ki, vaxtında... ələyəyə düşdülər, qohumu tapıldı, onu bıraxdılar, buyur oğlum. Mən xaricdə səfərdə idim və eşitdim ki, Həsən müəllim həbs olunub və ona qarşı cinayət işi açılıb. İki gün sonra o həbs qəti imkan tədbiri dəyişdiriləndə həm Gəncədəki mənbələrdən, həm də Bakıda tanıdığım insanlar dedilər ki, bu belə deyək, yerli səviyyədə verilmiş bir qərar olub, sonradan bu paytaxtda müzakirə olunub, Bakıda müzakirə olunub prezident administrasiyasına və onun həbsi məqsədə uyğun olmayıb. Amma indi onun həbsi onu göstərir ki, ola bilər ki, sifarişçi Gəncədəndir, amma o təsdiqlənib. Yəni, sifariş Bakıda təsdiqlənməsəydi, onu 6 il müddətinə həbs edəməzlər. Bir var formal liderlər, formal, belə deyək də, avtoritet, bir də var qeyri-formal avtoritet. Formal avtoritet odur ki, kimisə vəzifəsi var və sırf vəzifəsinə görə onun əmrləri icra olunur və insanlar ona yol verir, ona hörmət göstərməyə çalışırlar, onu belə deyək də tapşırıqlar icra olunur. Bir də var qeyri-formal liderlik, hansı ki, Həsən müəllim idi. Onun heç bir
belə deyək, yüksək vəzifəsi yox idi, amma insanlar onu sevirdilər. İnsanlar ona hörmət göstərirdilər və insanlar onu onun göstərişlərini həyata keçirirdilər. Mən düşünürəm ki, burada bu konflikt də ola bilər. Ola bilər ki, Gəncədə icra başçısı düşünsün ki, mən burada icra başçısıyam, amma məndən daha çox sevilən, daha çox hörmət edilən şəxs istəmirəm. Və ümumiyyətlə Gəncədə bu birinci hal deyil. Mən xatırlayıram, bir dəfə mən Gəncədə bir qrup gənclə görüşmək istəyirdim, çünki onlar mənə sosial şəbəkələrdə həmişə yazırdılar ki, Gəncəyə gələndə biz sizinlə görüşmək istəyirik və mən fikirləşdim ki, 15 nəfərlə, 20 nəfərlə tək-tək 1 saat, 1 saat görüşməkdənsə, yaxşı olar ki, bir qrup şəklində görüş keçirək, çay süfrəsi arxasına və söhbət eləyək. Görüş vaxtı getdim, baxıram heç kim yoxdur orada və zəng eləyirəm təşkilatçılara, deyirlər ki, bütün tələbələri yığıblar universitetlərə, qapıları bağlayıblar və onlara mühazirələr oxuyurlar ki, siz Amerikanın agentləri ilə görüşməməlisiniz, onlar burada təxribat hazırlayır və Gəncədən Bakıya məruz olunub ki, Gəncədə böyük bir təxribatın biz qarşısını aldıq, Gəncədə çox böyük bir aksiya keçiriləsi idi və Bakıdan mənim tanıdığım müxtəlif qurumlarda çalışan gənc dostlarımız var. Onlar zəng edirlər ki, Gəncədə sən nə planlaşdırırdın, deyirəm, gənclərlə oturub çay süfrəsi arxasına. Deyir, onlar məlumat verirlər ki, axı bunu Gəncədən elə təqdim edirlər ki, güya sən tələbələrin böyük bir aksiyasını təşkil eləsəydin və bütün tələbələri yığıb universitetlərə saat 8-ə qədər orada saxlayıblar və yalnız mən Bakıya qayıtdıqdan sonra o tələbələri buraxıblar. Və problem oradadır ki, məni həbs eləyən Gəncə şəhər polisi, Nizami rayon polisi, onlar bilmirdilər ki, həmin müddətdə mən şərti cəza altındaydım və hər ay mütləq Gəncədə gedib məhkəmədə imza atmalı idim ki, mən doğrudan da ölkəni tərk etməmişəm. Və Gəncədə mənim ailəm yaşayır. Onlar soruşublar ki, Həsən müəllimi də dəvət ediblər polis şöbəsinə ki, bəs o niyə gəlib, nəyə görə o tələbələrlə görüşür. Həsən müəllim deyəndə ki, Gəncədə yaşayır, ailəsi Gəncədədir və Gəncəyə gəlməyə məcburdur, çünki o şərti cəza altındadır və gəlib hər dəfə imza atmalıdır. Onlar bunu belə bilmirdilər. Yəni, belə qeyri-peşəkarcasına özlərini bəzən prezident administrasiyasına daha yaxşı göstərmək üçün belə təşəbbüslər ortaya qoyurlar. Çox təəssüf ki, görünür Həsən müəllimin məsələsində onlar uğurlu oldular. Yəni. Və bu situasiyada, yəni biz həm də regionda deyək ki, icma lideri olmaq, regionda hansısa qeyri-hökumət təşkilatı, vətəndaş cəmiyyəti lideri olmaq məsələsini müzakirə edirik. Bilirik ki, Salyanda da Emil Məmmədov, hüquq müdafiəçisi Emil Məmmədov həbs olunub və onunla bağlı da yüzlərlə imzanın olduğu bir müraciət müraciət ünvanlanıb, onun hər kəsə hüquqlarının bərpasında kömək etdiyi, ümumiyyətlə xeyriyyəçi və xeyirxah insan olduğu bildirilir və prezidentə müraciət olunur ki, bu yerli icra hakimiyyətinin Emil Məmmədovun onlardan etdiyi şikayətlərin nəticəsi olaraq sifarişidir və prezidentdən xahiş edirlər ki, bununla bağlı tədbir görsün. Bu yeni bir situasiyadır ki, icra hakimləri kimisə tutdurmağa çalışırlar. Bax, bu situasiyada icra, yəni ölkədə yeni padşahlar mı peyda olur? Yəni bu belə balaca padşahlar. Deməli, bax, həmişə biz danışanda Bəxtiyar Əliyəsən məktubunda yazdı ki, bir hadisə olur, üstündən keçirik, dinmirik, dinmirik, alına yığılır, böyük problemə çevirilir, kiçik problemlə. Neçə ildir ki, bir 3-4 ildir ki, qeyri-hökumət təşkilatlarına rayonlarda trening keçirtməyə, tədbir keçirtməyə icazə verilmir. Bundan ötürü qeyri-qanun olaraq prezident administrasiyasına məktub yazılmalıdır. Administrasiyadan icazə almalıdır. Sonra həmin məktub aparılmalıdır icra hakimiyyətinə və ondan sonra icazə verəsilə ki, sən orada tədbir keçir. Bu yalnız müstəqil qeyhətlərə aid. Dövlət Şurasının layihələrində buna heç bir maneçilik olmurdu. Onlar çox asanlıqla icra hakimiyyəti özü təşkil eləyirdi. İcra hakimiyyətlərini artıq həm bizlərin bura gəlməməsi üçün, həm orada yerlərdə elə bilirsiniz, bütün regionlarda var qeyri-hökumət təşkilatı. Olduqca azlıq təşkilatı, çoxsunda heç qeyri-hökumət yoxdur. Eləsi də var ki, hökumət özü yönəldirib, özü İctimai Şurada bir dənə şey də düzəldirlər, hesabatlar verirlər və s. O padşahlar çoxdan var qızım. Bugündür belə balaca padşahlar. O balaca padşahlar Yadigarı tutdurdular, İlqarı tutdurdular, Emili tutdurdular, Kərəmi, Həsəni tutdurdular. Onlardır balaca padşahlar, onlardır. Onların məhkəmədə üzə duranlardan da bətərdirlər onlar. Təşkilatçısı, Danosiğanları. Mən o günlərin bir
status yazmışdım. Yejovdan, Trotskidən, Stalindən. Yəni ki, onların südündən, sümüyündən olanlar, düzdür, onların nəslindən heç kim qalmadı. Amma süd, sümüyü ilə keçir, hamısı kiməsə gedir. Həmin o ənənə indi var. Qabaqda diktatura, Stalin diktaturası və Bagirov vaxtı, ya da ki, Yejovun həbs elətdirdiyi vaxtlarda elə də balaca padişahlar var idi. Kənd sovetləri idi, partiya təşkilatının sabiq xüsusi şöbələri idi. Onların əvəzində adı dəyişmiş balaca padişahlar icra hakimiyyətləridir. Və bu situasiyada biz Bakıda daha çox diqqət mərkəzində olan qeyri-hökumət təşkilatları rəhbərlərinin məhkəmələrə çəkildiyini, həbs olunduğunu görürük və regionlarda daha az diqqət olan insanların, daha az diqqət cəlb edən, sadəcə məhkəməyə gedib gəlməyin çətin olduğu bir yerdə vətəndaş cəmiyyəti fəallarının hələ də fəaliyyət göstərməsini və bu risklə üzləşməsini istəyirik. Niyə onların bu işi görmələri vacibdir və bu risklərlə üzləşmək vacibdir? Kimlərin? Həmin adamların. Yerlərdəki qeyd. Yəni, risk daha artıqdır, müdafiə daha azdır. Siz hələ də məsləhət görürsünüzmü ki, onlar bu işi görsünlər? Ümumiyyətlə, həmin insanların, belə deyək də, gördükləri işlər qarşısında məncə baş əymək lazımdır. Çünki dediyim kimi, sizin də qeyd elədiyiniz kimi və paytaxtda diqqət də çoxdur, müdafiə imkanları da çoxdur. Amma hətta regionlarda həbs olunan insanların müdafiəçiləri də eynidir. Çünki regionlarda yaşayan bir neçə artıq müstəqil vəkil qalıb. Yəni, mən həbs olunanda Zərdab rayonunda yaşayan Əlayıb bəy gəlirdi. Eyni şəkildə Həsən bəy, Həsən müəllim həbs olunanda yenə Əlayıb bəy gəlib onu müdafiə edirdi. Amma mən yenə qayıtmaq istəyirəm o bayaqki mövzuya. Yerli icra hakimiyyətlərinin paytaxtda kimisə və yaxud da hansısa hadisəni və yaxud hansısa qeydiyyəni təhlükə kimi göstərmək məsələsinə. Məsələ burasındadır ki, Kamil Vətəndaş İctimai Birliyi müxtəlif yollarla elə bir vəziyyətə gətirib çatdırmışdı ki, artıq faktiki fəaliyyəti demək olar ki, dayanmışdı. Yəni, Həsən müəllimin Gəncədə yaşaması, öz ailəsinin yanında yaşaması artıq elə böyük bir təhlükə deyil idi, hətta hakimiyyətin pəncərəsinə baxsaq belə. Amma onu hansı şəkildə təqdim ediblər ki, onun həbsinə razılıq alıblar. Yəni, son vaxtlar, ümumiyyətlə onun belə deyək də, müxtəlif yollarla, mali imkanlarının kəsilməsi, tələbələrin qorxudulması vasitəsilə elə bir vəziyyətə çatırılmışdır ki, əvvəlki səviyyədə fəallığı da yox idi o təşkilatın. Amma görünür, burada yenə qeyd edirəm, nüfus davası var idi ki, kimsə o kiçik padişahdan daha hörmətli olmasın. Və iki, bu müddət ərzində bilirik ki, Həsən Hüseynli iki dəfə ofisini dəyişdirməli olub. Əslində, məsələlərdən biri də NDI, Milli Demokratiya İnstitutunun Həsən Hüseyninin rəhbərliyi etdiyi Kamil Vətəndaş Təşkilatına ayırdığı qrant olmasın ki, yəni bu da bir ehtimaldır. Amma tək Həsən müəllimin təşkilatına qrant ayrılmırdı. Yəni Milli Demokratiya İnstitutu bir çox təşkilatlara, Bakıda da, regionlarda da bir çox təşkilata və çox sayılı hökumət yönümlü gənclər təşkilatlarına da qrant ayırırdı və Milli Demokratiya İnstitutu öz fəaliyyətini dayandırıb. Yəni Həsən müəllimi həbs etməklə artıq nəyə nail olmaq istəyir, o bilinmir. Və bu, Mirvari xanım, sizin bu regionlarda fəaliyyət göstərən vətəndaş cəmiyyəti fəallarına məsləhətiniz nədir bu yerdə? Bağlasınlar mı qapılarını? Yox, niyə ki, sadəcə birinci qurtdan qorxan meşəyə girməz. Əgər sən bir vətəndaş cəmiyyəti nümayəndəsənsə, qeyri-hökumət təşkilatı kimi fəaliyyət göstərmək istəyirsənsə, fəaliyyətini göstər. Əgər bu sənin sahən döyürsə, dəqiqədə bir qaçıb girəcəksənsə evəyə qorxu altında nəyiz fəaliyyəti müvəqqəti saxlayırsan, git başqa bir iş tapmalıdır. Yəni ki, əgər başlamışsansa fəaliyyəti və davam elətdir. Problemdən qaçanda problem sənin üstüvə elə yıxacaqlar ki, 100 problemi onun ağırlığından çıxmayacaqsan. Əgər sən haqsansa, şəffafsansa, sən həqiqətən də qafazaltı bir təşkilat deyilsənsə, aldığın maliyyə vəsaitindən şəffaf ədalətli istifadə edirsənsə, nədən qorxmalısan axı? Nədən qorxmalısan ki? Ona görə də mən düşünürəm ki, heç kəs fəaliyyətini sağlamır. Məsəl üçün bizim hesaba həbs qoyublar, cəhənnəmə ki, qoyublar. 10 il biz qrantsız fəaliyyət göstərmişik. Evimizdə beynimizdə qurudacaqlar.
hüquq müdafiəçisi adını da adımızdan alacaqlar. Yəni ki, istər regionda çətin də olaraq, çox çətindir. Bizim heç olmasa hansısa beynəlxalq təşkilatlara əlimiz çatır. Hansısa üç-dörd qeyti ilə yığışırıq biz problemimizi bir yerdə, o da az qalıb, 2-3 belə qalıb. Amma onlar tamamilə təcrid olunmuş vəziyyətdir. Təcrid mərkəzdən də uzaqdadılar. İcra hakimiyyətinin, polisin yumruğu altındadılar. Bütün hamısı bu hal-hazırda, bütün fikir müxalif partiyaya yaddan çıxıb, bütün hamının fikri icra aparatının, müvafiq icra qurumlarının, bütün diqqəti müstəqil vətəndaş cəmiyyətinin məhvinə yönəldir. Dinləyicilər yazırlar, imzasız dinləyici yazır, xoş gördüyü ölkədə artıq azadlıqdan məhrum etmə cəzasının verilməsi onu oyuncaq ediblər. Gələcəkdəki hakimlər indiki hakimlərdən betər olacaq, bunun qarşısı alınmalıdır, yazır dinləyici. Davam edir, Allah Teala da yuxarıdan dözə bilmir, cəzaları sərt şəkildə özü verəcək, cəzaları yalnız fəlakətli şəkildə verəcək. Necə ki, dünyada baş verən təbii fəlakətlər kimi bu da dinləyicinin rəyi də imza qoymayıb. Fərid yazır, Stalin vaxtında da belə idi, biri narazı xalqı qorxutmaq üçün, o birləri isə planı doldurmaq üçün. Tanınmış hörmətli şəxsləri də şərləyirdilər. Xüsusən şəxsi antipatiyalar da bunun üstünə gələndə. O vaxtki kimi indi də əclaflıq və riyakarlıq yarışmasıdır. Vicdan da yaddan çıxıb, kişilik də, hətta kişinin görüntüsü də. Mini şəkildə tarix tez-tez təkrar olunur, xüsusən inkişafda dalana dirənmişlər üçün. Demokratiya da bizim üçün bir xəyal dalğası imiş, gəldi və getdi, yazır Fərid imzalı dinləyici. Yaşar yazır, salam, bir dəfəlik bilmək lazımdır ki, kimi 5-10 nəfər açıq müdafiə edirsə, o damda olmalıdır. Qılcımdan alıv doğar deyimini bu iqtidar qulaqlarına sırğa edib. Yaxşı olar ki, müxalifət də bu şüardan bəhrələnsin, yazır Yaşar. Belə və bu dinləyicilərin rəyidir, Həsən Hüseynli özünün nitqində də ona məktub yazan tələbələrinin fikirlərini oxuyurdu və mən istəyərdim ki, həmin Həsən Hüseynlinin tələbələrindən gələn ismarçılar nədir, siz onlardan çatdırasınız, Bəxtiyar bəy. Yəni, siz nə işidirsiniz, nə etmək istəyirlər tələbələri? Tələbələri onun aktiv müdafiəsinə hazırdılar və artıq müzakirələr başlayıb, amma ümumi rəy, ümumi apavanı bəlkə də bir cümlə ilə demək olar ki, onun tələbələrinin böyük əksəriyyəti Həsən müəllimi mənəvi ata kimi qəbul edirlər. Yəni, artıq bundan artıq mən bilmirəm başqa hansı sözlə onu necə bir insan olduğunu sübut edə bilər. Həsən Hüseynlini azad edin Facebook səhifəsi yaranıb, orada yüzlərlə adam həmin səhifədə üzvdü və həmin səhifəyə onun tələbələri də fikirlərini və planlarını yazırlar, amma ki bu planların ümumiyyətlə Facebookdan kənara çıxması, sosial şəbəkələrdən kənara çıxması mümkündürmü? Hələ ki, siz də qeyd elədiyiniz kimi imza toplama kampaniyası başlayıb və eyni zamanda bir məktub mətni hazırlanıb və burada qeyd olunub Gəncənin Avropanın gənclər paytaxtı olması ilə bağlı. Artıq sosial şəbəkələrdə yayılır həmin məktub. Yayılır və ən minimum şəkildə bu şəkildə dəstək verilməsini istənilir. Yəni ki, ən azından əgər heç bir başqa bir fəaliyyət görə bilmirsənsə, elektron dünyadan, virtual aləmdən çıxa bilmirsənsə, ən azı hazır bir məktub mətnini götürüb bir ünvana, bir neçə ünvana göndərməklə də olsa Həsən müəllimə dəstək vermək lazımdır. Və fikirləşirəm ki, bunu sadəcə Həsən müəllimi tanıyan insanlar yox, ümumiyyətlə bir çox insanlar etməlidir. Çünki yenə qayıdıram bayaq ki, o məsələyə ki, Gəncədə əgər mən dünən Facebookda da bu barədə yazmışdım ki, əgər iki kişi əl-ələ tutsa və yaxud hansısa bir kişi qırmızı rəngdə bir şalvar geyinsə, İnsanlar onu bir kənarlaşdırarlar ki, biz istəmirik ki, uşağımız sizin kimi olsun və ona görə məhz həmin şəxsi Gəncədən kənarlaşdırarlar. Amma eyni şəkildə fikirləşmək lazımdır ki, Gəncə şəhərinin əhalisi, ümumiyyətlə onlar istəyirlərmi ki, onların uşaqları Həsən müəllimə həbs cəzası vermiş hakim kimi olsunlar, ona saxta ittihamlarla ittiham etmiş prokuror kimi olsunlar və yaxud da ki, onun üzünə yalancı şahidlik etmiş şahid kimi olsunlar. Əgər bunu istəmirlərsə, artıq məncə müəyyən kriteriyaları dəyişmək lazımdır ki, Avropa deyəndə bir çox insanların ağlına gəlir
Avroviziyada qalib gəlmiş Kanchita Wurst və deyirlər ki, biz Avropa istəmirik, çünki onlar namussuzdurlar, qeyrətsizdirlər, bax, gör kim qalib gəldi və yaxud da ki, Hollandiyada kişilərin evlənməsinə icazə verilməsini gətirdilər. Amma insanlara artıq belə bir sual vermək lazımdır ki, görəsən, o daha böyük əxlaqsızlıqda yoxsa kimisə şərləyib, kimisə yalandan üzünə şahidlik edib onu həbsxanaya göndərmək. Artıq bu insanlar şərəf və kişilik kriteriyaları haqqında yenidən düşünməyi bacarmalılar. Və bu arada sual verirlər ki, azan səsi gəldi, kimin telefonundan gəlir? Mirvari Qəhrəmanlının telefonundan gəlirdi. Bağışlayın, mən güya ki, söndürmüşdüm, geçişirdim deyə, üzr istəyirəm ki, verilişim aynı oldu. Amma azan səsidir də. Yəqin məndən şübhələniblər, lisey məzun olduğuma görə düşünüblər ki, əslində Həsən Hüseynli də öz müdafiə nitqində Ramazan ayına istinad edirdi və deyirdi ki, amma biraz da yanlış mesajdır məncə ki, yəni Ramazan ayında haqsızlıq eləməyin də digər aylarda eləyin mi? Yox, o deməkdir ki, mən Həsən müəllimlə görüşəndə, sonuncu dəfə görüşəndə gördüm ki, artıq o oruç tutur və düşünürəm ki, həbsxanada da davam edəcək. Həsən müəllimin orada demək istədiyi məncə başqa idi ki, heç olmasa belə bir aydan qorxun və belə bir ayda eləmin. Yəni ki, haqsızlıq eləyirsiniz, ən pis addımlar atırsınız, amma heç olmasa bu ayda eləməyin. Yəni, hətta belə deyək də, bir çox günahkar insanlar belə, ilin 11 ayına bir çox günah işləri bulaşırlar, hətta tanıdan bir çox insanlar var ki, amma onlar belə bir aylıq fasilə verirlər ki, eybi yox, mən tutaq ki, bu zərərli vərdişlərdən imtina, mən ümumiyyətlə başqa deyirəm, tutaq ki, məsələn, alkoqoldan istifadə edən insanlar var ki, onlar deyir, eybi yox, bir ay mən alkoqoldan istifadə eləmərəm, bir ay tutaq ki, hansı qonaqlıq olanda deyirlər ki, eybi yox, tutaq ki, mən içmərəm alkoqollu içkilər, amma Həsən müəllimin orada verdiyi mesajı odur ki, ilin 11 ayı haqsızlıq eləyirsə, heç olmasa bu ayda fasilə verin, yəni bu ayda haqsızlıq eləməyin. Yəni, bu başqa aylarda olan haqsızlığa haqq qazandırmır yəni. Və Həsən Hüseynli məhkəmə nitqində Türkiyədən təhsil alan bir tələbəsinin yazdığı məktuba da istinad edir. Həmin məktubdan bir neçə cümləni oxuyuruq. 23 illik həyatımda özümü ilk dəfədir ki, bu qədər gücsüz hiss edirəm. Həyatda idealım olan, çox sevdiyim, hədsiz dəyər verdiyim insan Həsən Hüseynli üçün heç nə edə bilmirəm və bu məni çox üzür. İlk dəfədir ki, zamanın keçməsini istəmirəm. Canım Həsən müəllimim, sizə söz verirəm, sizin üçün daha yaxşı oxuyacağım və diplomumu ilk sizə göstərəcəm. Ən əsası, aldığım diplomu və savadı öz ölkəm üçün, yaşamaq istədiyimiz Azərbaycan üçün istifadə edəcəm. Necə ki, siz etmişsiniz və bizlər sizə baxıb öyrənmişik. Bunu Türkiyədə təhsil alan bir tələbəsi Həsən Hüseynliyə yazıb və amma bir məsələ, yəni sizə baxıb öyrənmişik məsələsi. Biraz da bu mesajı var bu həbsin. Yəni təhsilin uğur göstəricisi olmadığı, təhsillə uğur arasında məntiqi əlaqənin, səbəb-nəticə əlaqəsinin olmadığı bir mesajı yayırmı bu həbsəmdə? Baxın, təhsil yayarsınız, həbsə düşərsiniz. Baxın, təhsilli olarsınız, axırınız həbsxanadır. Harvardda oxuyarsınız, axırınız həbsxanadır. Əslində, mən düşünürəm ki, artıq Azərbaycan nadiri ölkələrdəndir ki, həbs olunmaq bir uğur göstəricisidir. Yəni, mən hətta elə fikirləşirəm ki, elə bir məqam gələcək ki, həbs olmayan insanlara biraz şübhə ilə yanaşacaqlar ki, sən niyə həbs olunmamısan? Yəni, bugün həbsxanalarda olan insanların siyasına baxsaq, baxın, Rauf Mirqədirov, Tokyo Həsən Hüseynli, İlqar Məmmədov, Tofiq Yaqublu, Nidası Gənclər, yəni, Yadigar Sadıqov, bu, o insanların təhsillərinə baxanda, o insanların dünya görüşlərinə baxanda və ümumiyyətlə, bir həbsxananın, tutaq, Gürdəxandakı həbsxananın tutumuna baxanda və oradakı siyasi məhbusların, dini baxışlarına görə həbs olunan məhbusların sayına baxanda, artıq düşünmək olar ki, həbs olunmaq bir uğur göstəricisidir. Yəni, başqa əvvəllər yəni belə bir yanaşma var idi ki, kimsə yaxşı olan olsa, həbsdə olar. Yox, kimsə həbsdə olanda ondan qorxurdular, cinayətkar kimi, qatı cinayətkar kimi baxırdılar, ondan uzaq dayanırdılar. Amma indi o mövhum da dəyişib. Yəni, insanlar kiminsə həbs olunduğunu eşidəndə və xüsusilə də bu siyasi sifarişlə həbs olunduğunu biləndə ona dəfələrlə artıq hörmət edirlər. Hətta mən bir məsələni də qeyd edeyim. Dünəndən Facebookda artıq paylaşılır Həsən müəllimlə bağlı məlumat və mən də bir çox onun şəkillərini, videolarını paylaşmışam. Onu tanımayan o qədər insanlar yazıb soruşurlar ki, o kim idi və nəyə görə həbs olmuşdu.
Yəni həbs həm də o şəxslərin təsir dairəsini genişləndirir. Yəni Həsən müəllimi bu günə qədər tanımayan, şəxsən tanımayan insanlar belə artıq onun kim olduğunu və nəyə görə həbs olunduğunu öyrənəndən sonra hətta hakimiyyətə loyal olan insanlar belə artıq hakimiyyətdən bir addım uzaqlaşırlar. Və bu mən fikirləşirəm ki, hakimiyyətin pəncərəsindən baxanda çox böyük bir səhvdir. Bayaq qeyd elədiyim kimi, gənclər təşkilatlarını qorxutmaq olar, bəlkə də siyasi ambisiya ortaya qoyanları qorxutmaq olar və buna görə bu riskləri göz önünə almaq olar. Amma Həsən müəllimi sadəcə bir nəfərin tapşırığı ilə həbs eləyib, bu qədər böyük bir insan qrupunu, hansılar ki, hamısı da təhsilli və marifli və aktiv siyasətdən bir xeyli kənar olan insanları hakimiyyətə qarşı sevinmək istəyirlərsə, etsinlər. Etmək istəmirlərsə, onların bir şansı var. Apellyasiya məhkəməsində mən düşünürəm ki, Prezident Administrasiyası yenidən bu qərara baxıb, hakimlərinə yeni göstəriş verə bilərlər. Dinləyici İntiqam Azəri yazır, balaca padşahlar böyük padşahların xoşuna gəlmək üçün həmişə canfəşanlıq eləyiblər. Bizə özünü padşah kimi göstərsələr də özündən güclülərin yanında demək olar ki, qapaz altı qul kimidirlər, yazır dinləyici. Başqa bir dinləyici Fərhad yazır, belə getsə başımızı da kəsməyə başlayarlar, yenə də durub mal kimi baxacaq, yazır dinləyici. Biraz bir gücsüzlük mesajı var bu söhbətlərdə həm də Mirvari xan. Bilirsən, mən bayaq ki gəncin elə bir ki Həsən müəllimə yazdığı heç nə edə bilmirəm. O sadəcə Azərbaycan hökumətinə mesajdır. Həsən müəllimə mesaj deyil. O indi heç nə eləyə bilmir. O dedi ki, mən bilimi, bacarığımı artıracağam, Azərbaycanım üçün işləyəcəm. Bu hökumətə də Həsən müəllimə göndərdi ki, sənin yetişdirməni indi heç nə eləyə bilmir. Amma Azərbaycanda o təhsilin səviyyəsini aşağı salmağa cəhd özü də demokratiyanın boğmağın ən total hücumudur. Bugün amma onlar da bilmirlər ki, insanın nədə xarakterlər və bəzən üstünə yeridikcə insan aktivləşir, insan bacarığı artır. Səhərdən Bəxtiyarın sözlərini mən çox diqqətlə qulaq asıram. O çoxlu gənclərin videoda şəkillərə də baxdım, statusları da oxudum. Həsən müəllim elə bir qüvvə yetişdirib ki, və hökumət elə bir yol açdı ki, o gənclərə, mən bilmirəm, bu özləri sonra neyinəyəcəklər. Sən maydandan qorxma, sən o bilikli gənclərin səsindən qorx, sivil səsindən, bacarıqlı səsindən, savadlı səsindən. O səsin qabağında alverdən başqa, rüşvətdən başqa, korrupsiyadan başqa heç nə əlindən gəlməyən məmurla tutuşdurmaq olmaz. O məmur ki, o sifarişçinin ki, o ortada gəzib sifarişi yerinə yetirənin savadı, o biliyi cavanların savadı qarşısında heç nə olacaq, özünüz görəcəksiniz. Mən də o gücsüzlük mesajı ilə razı deyiləm, hətta Həsən müəllimin o tələbəsinin mesajının həmin hissəsi ilə razı deyiləm, çünki Həsən müəllimin müdafiəsi üçün bir çox işlər görülə bilər və o tələbə də görə bilər. Başqa bir məqamda bugün oxuduğum sosial şəbəkələrdə bir fikirdir. O deyir ki, bir nəfər yazmışdı ki, əvvəllər qulların boynuna halqalar taxılırdı və halqaların üstündə onun sahibinin adı yazılırdı. Sonradan o halqaları çıxartdılar, çünki qullar onların sayının, sahiblərinin sayından dəfələrlə çox olduğunu görüb, artıq anlayırdılar ki, bizim sayımız daha çoxdur. Mən gənclərə arzu eləyirəm ki, onlar saylarının nə qədər çox olduğunu görsünlər. Yəni, özləri ilə həmfikir olan insanlarla tanış olsunlar, onlarla danışsınlar, onlarla əlaqələnsinlər və onda görəcəyik ki, heç də az və gücsüz deyilik. Təşəkkür edirik Mirvari Qəhrəmanlı və Bəxtiyar Hacıyevlə biz dünən Gəncədə kəsilən daha bir və artıq siyasi adlandırılan hüquq müdafiəçiləri bu hökmü də siyasi hesab edirlər və Həsən Hüseynlini siyasi məhbus hesab edirlər. Siyasi adlandırılan bir hökm barədə danışdıq. Əziz dinləyicilər, növbəti saatda xəbər saatı sizi gözləyir və bugün xəbər saatının önəmli xəbərlərindən biri də budur ki, Rauf Mirqədirov, jurnalist Rauf Mirqədirovun həbs müddəti uzadılıb. O daha 4 ay məhkəməyə qədər həbsdə gözləyəcək. İşdən sonra dinləmək məsləhətdir. İz unutduğumuz 11 ildədir, bəlkə də hər gün, amma cümə axşamı mütləq yarın qəbrinin üstündə idi. İz tapdığımız şəxsi təşəbbüs.